Bu ilin 9 ayında Azərbaycanın istehlak bazarında qiymətlər 2015-ci ilin həmin dövrü ilə müqayisədə 11,2% artıb. Bu barədə Dövlət Statistika Komitəsi məlumat yayıb. Rəsmi məlumata görə sözügedən müddətdə ərzaq inflyasiyası 12,7% təşkil edib. Qeyri-ərzaq malları 15,9%, əhaliyə pullu xidmətlər 5,2% bahalaşıb. Sentyabrda mal və əhaliyə xidmətlərin qiyməti orta hesabla 2,3%, o cümlədən ərzaq məhsulları 4%, qeyri-ərzaq malları 1,6%, xidmətlər 0,6% artıb. Oktyabrın 7-sində Nazirlər Kabinetinin iclasında Prezident İlham Əliyev deyib ki, 2017-ci ildə bir rəqəmli inflyasiya gözlənilir. Məlumatı Meydan TV-yə şərh edən iqtisadçı Qubad Vəloğlu isə bildirib ki, ilin 9 ayının göstəriciləri Azərbaycanda 2 rəqəmli inflyasiyanın olduğunu bildirir. Stat. Baxmayaraq ki, 2 rəqəmli inflyasiyanın səviyyəsi müstəqil ekspertləri qani etmir, çünki Dövlət Statistika Komitəsi bu göstəricilərin hesablanmasında inhisarçı komitədir və ona alternativ olaraq inflyasiya göstəriciləri hesablanmır. Amma əvvəllər həyata keçirdiyimiz tədqiqatlar göstərirdi ki, Azərbaycanda rəsmi statistik məlumatlar, xüsusilə də inflyasiya göstəriciləri mövcud gerçəkliyi təhrif edir. Əslində, son 9 ayın inflyasiyası daha yüksəkdir. Ərzaq inflyasiyası da ayrı-ayrı qrup inflyasiyaları arasında liderlik edir. Yəni, 12,7% yox, 2 dəfə çoxdur. Statın sonu. Qubad Badoğlu hazırda qiymətlərin artmağa meyilli olduğunu da qeyd edib.